Heydər Əliyev Fondu və Mədəniyyət Nazirliyinin təşkil etdiyi Xarı Bülbül 7-ci Beynəlxalq Musiqi Festivalı bugün başa çatacaq. Musiqi bayramının son günü Laçın şəhərində keçirilir. Festival Həkəri çayı ətrafında iştirakçıları və qonaqları bir araya gətirib. Ənənələrin valideynindən övlada keçməsindən, gənc nəslin milli dəyərlərə sevgi və sədaqətindən qaynaqlanan Sələflər və Xələflər layihəsi təqdim olunub. Konsert proqramında Azərbaycanın tanınmış incəsənət ustalarının onların sənətini davam etdirən övladları yetirmələri ilə birgə çıxışları təqdim edilib. Layihə milli musiqimizin, mədəniyyətimizin, ənənələrimizin yaşadılması üzərində qurulub. Qürur verici bir gündür. Mən özümü çox xoşbəxt, çox bəxtəvər hiss edirəm. Çünki 30 neçə ildən sonra Laçına gəlmişəm. Bu Laçının bu gözəlliyini görəndən sonra məni heyrət bürüdü. Deyirəm, ilahi, gözəl Allahım, sən gör neynədin, Azərbaycanı cənnət məkan elədin. Həqiqi mənada Laçına baxdıqca bütün dünyada bizi sevənlər fərəh duyacaqlar. İnsana bir yuxu kimi gəlir, burada çıxış eləmək. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Və xüsusidir təbii ki burada oxumaq, atamla burada olmaq.